rəqs özündə bir mənanı tarixi incəsənəti yaşadır. Biz rəqs vasitəsilə həm tarixi incəsənəti öyrənir, həm də mənəvi zövq alırıq. Amma bir çoxları bunun mahiyyətinə varmır. Hər xalqın özünə məxsus rəqs mədəniyyəti var. Azərbaycanın milli rəqsləri də qədim köklərə bağlanıb, özündə zəngin tarixi yaşadır. Dünyanın bir çox ölkələrində rəqs sənətinin tarixinə, onun yaşadılmasına böyük önəm verilir. Hər il 29 aprelin Beynəlxalq Rəqs Günü kimi qeyd olunması buna sübutdur. Bu gün 1982-ci ildə UNESCO-nun qərarı ilə Fransız baletmeisteri müasir dünya baletinin nəzəriyyəçisi sayılan Jean-Georges Naverin xatirəsinə ehtiram olaraq təsis edilib. Bu günü bütün rəqs dünyası, opera və balet teatrları, müasir rəqs truppaları, xalq və müasir rəqs ansambulları, peşəkar və öz fəaliyyət artistləri bayramı kimi qeyd edirlər. Azərbaycanda da Beynəlxalq Rəqs Gününün geniş qeyd olunması bu sənətdə çalışan hər kəsin arzusudur. Rəqs sənəti nümunələrimizin təqdim olunacağı, rəqs sevərləri bir araya gətirəcək günün keçirilməsi, həm də milli rəqslərimizin təbliği, gənc nəslin bu xüsusda maariflənməsi baxımından önəmli olardı. İncəsənətin bir qolu olan rəqslərimiz ülvilik, gözəllik və birlik rəmzi sayılır. Hələ eramızdan 2-3 min il əvvəl Azərbaycan ərazisində rəqslər insanların həyatında müəyyən yer tutub. Bu baxımdan Qobustan qayaüstü təsvirləri arasında yallı oynayan insanların təsviri xüsusilə maraq doğurur. Bu təsvirlər Azərbaycan xalqının qədim dövrdən rəqsə olan marağından xəbər verir. Azərbaycan xalq rəqsləri tariximizlə ayrılmaz surətdə bağlı olub, onun milli xüsusiyyətini, həm də həyat tərzini və məişətini özündə əks etdirir. Bu da ölkənin tarixində, mədəniyyətində rəqs sənətinin nə dərəcədə böyük əhəmiyyətə malik olduğunu göstərir. Qeyd edək ki, bütün dünya xalqlarını öz gözəlliyi ilə heyrətə gətirən rəqslərimiz bu gün də qocaman sənətkarların yetirmələri tərəfindən inkişaf etdirilir, beynəlxalq layihələrdə uğurla nümayiş olunur. Bir sözlə, Azərbaycanın milli rəqs məktəbi yaşayır.